Salam değerli izleyiciler. Hal-hazırda Kızılay'a Kızı'da oldukça güçlü bir yangın var. O kadar şiddetli güneş var ki yangın çok süratle yayılmada devam ediyor. Resmi məlumatda ərazi helikopterlerin cəlb olunduğu bildirilsə də artık bir saatten yaxındır ərazidəyik. Lakin nə yangın söndürmə brigadasının əməkdaşları, nə də ki bir helikopter qarşımıza çıxmayıb. Hal-hazırda yangın iki hissəli formada meşəlik əraziyə doğru sürətlə gedir. Küləyin də burada öz təsiri var. Yangına qısa zamanda müdaxilə olunmasa gördüyünüz kimi bax, bizim bu ağciyərlərimiz olan bu meşə sahələri tamamilə yanıb külə dönəcək. Həmçinin ərazidə çox sayda vəhşi heyvanlar da var ki, onların da hal-hazırda həyatı təhlükədədir. Maraqlısı budur ki, ərazidə bir nəfər belə yoxdur ki, bu yangına müdaxil eləsin. Məlumat üçün qeyd edim ki, yaxınlıqda Xəzər dənizi var və helikopterlər vasitəsilə dənizdən su götürülərək çox rahatlıqla bax bu yangın ərazisinə müdaxilə oluna bilər. Yangının şiddəti o qədər böyükdür ki, Bakı-Quba yoluna qədər bu yangının tüstüsü gəlib çatır dostlar. Mahnılarda üzərinə təriflər yazılan Xızıdağlar bax beləcə yanıb məhv olur. Artıq o məşhur mahnında da deyildiyi kimi gəlin gedək biz Xızıdağlarına. Artıq deyirsən bu söz deyilməyəcək vaxtında bura müdaxilə olmasa. Təəssüflər olsun ki, Fövqəladə Nazirliyin heç bir əməkdaşını biz burada görmürük. Bax, baxırıq, uzun müddətdir buradayıq. Dağın gördüyünüz kimi, bax, bu yuxarı hissədən güclü yangın davam edir. Küləyin sürəti ilə yangın daha da sürətlənir. Baxın, bir də bu hissədə yuxarı doğru hərəkət edir. Telefon kamerası göstərə bilməsə də ərazi sıx meşəlikdir. İllərlə əmələ gələn təbii meşədir, bax, belə məhv olur. Ola bilsin küləkdən səsimiz zəif eşidirsiniz. Buradan Fövqəladə Hallar Nazirliyinə, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, Sirabi vətəndaşlara səslənirəm. Bu yangının qarşısı alınmalıdır. Bu belə gedə bilməz. Təcili hər kəs videonu paylaşın. Bu yangın qarşısı alınmalıdır dostlar. Bax, dağa doğru gedir sürətlə. Artıq çəkiliş elədiyim müddətdə yangın daha da sürətlənib.